Azərbaycanın müstəqillik günü münasibəti ilə Pekində keçirilən mərasim daha bir əlamətdar hadisə ilə üst-üstə düşür. Belə ki, milli memarlıq elementləri ilə zəngin inşa edilmiş və ərazisinin böyüklüyünə görə ən iri səfirlik binalarından biri fəaliyyətə başlayır. Ümumi sahəsi 5000 kvadrat metrdən çox olan 7 mərtəbəli bina Pekinin Qızıl rayonu hesab edilən Yanmaçıya ərazisində yerləşir. Kompleksdə konsulluq xidmətləri, eləcə də bazar günü məktəbinin fəaliyyət göstərməsi üçün əlavə inzibati binada tikilib. Binada müxtəlif konfrans və qəbul zalları, görüş otaqları ən müasir texnologiyalarla təchiz edilib. My colleagues, our designer, architect, interior designer. Bizim memar dizayn komandamız səfirlik binasının layihəsini hazırlamazdan əvvəl 3 dəfə Azərbaycana səfər etdik. Azərbaycan mədəniyyətindən çox şey öyrəndik. İçəri şəhər, Xalça Muzeyi, Heydər Əliyev mərkəzində olduq. Azərbaycan səfirliyinin yerləşəcəyi ərazidə başqa ölkələrin də səfirlikləri, habelə bir çox müasir əzəmətli binalar var. Ona görə də biz qərara gəldik ki, müasir, həm də Azərbaycan memarlıq üslubunda layihə hazırlayaq. Çin rəsmilərinin diplomatik missiya rəhbərlərinin iştirak etdikləri tədbirdə Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun video təbriki çatdırıldı. Çin Xalq Respublikası hökumətinin Avrasiya məsələləri üzrə xüsusi nümayəndəsi Li Hui isə Çin Xarici İşlər Naziri Wang Yi'nin təbrik məktubunu oxudu. Ölkəmizin Çindəki səfiri Əkrəm Zeynallı çıxışında Azərbaycanın Çin ilə münasibətlərin inkişafına böyük əhəmiyyət verdiyini, bütün sahələrdə əməkdaşlığın dərinləşməsinə tərəfdar olduğunu bildirdi. Tədbirdə ölkəmizlə bağlı video çarx da nümayiş olundu. Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu, Pekin.